Deməli, DİM test toplusu 27-ci sualdır bu. Baxaq suala. Uşaqların çətinliyi çəkdiyi bir sual olduğu üçün seçmişəm. Amma çətin deyil, görəcəksiniz indi. Deməli, uşaqlar bizə belə bir ifadə verib. Y bərabəri loqarifma x əsasdan. Bu ifadənin funksiyanın deyir təyin oblasını tapın. Hə. Funksiyanın təyin oblası nədir? Yəni x-in ala biləcəyi qiymətlər. Biz az öncə keçdik ki, bu əsasdır, düzdür mü? Əsas nə olmalıdır dedik uşaqlar? Əsas sıfırdan böyük olmalıdır dedik. Sonra nə dedik? Dedik ki, əsas 1 olmamalıdır. Düzdür? Bəs bu da loqarifması alınan ifadədir. Bu da nə olmalıdır? 3x üstə gəlsin 2 bölünsün 2 minus x böyükdür 0 olmalıdır. İndi bunu, yəni bu x-in, bax bunu da bu ifadəndə, yəni 3 dənə bərabərsizliyi ödəyən ortaq qiymətini tapmalıyıq. Görürsünüzmü? Baxaq. Deməli bunu həll edəcək uşaqlar ilk öncə, çünki bunlar da yəni həll olunacaq bir şey yoxdur. Həll olunub zaten 1 ilə 2 həll olunmuş halıdır, yəni. Elə bir dənə bunu 3x üstə gəlsin 2 bölünsün 2 minus x-in 0-dan böyükdür deyib bu bərabərsizliyi həll eləyəcəyik. Bu bərabərsizliyi, ümumiyyətlə bərabərsizliyi, sadə bərabərsizliyi həll eləyə bilirik. Yəni ki, burada 4-cü bir şey də daxil eləyirik. Yəni 2 minus x 0 ola bilməz. Çünki məxrəc 0 ola bilməz. Yəni burada bir dənə də deyirik ki, x bərabər deyil 2-yə. Aydın oldu. Bunu da daxil edəndən sonra bunu vurma şəklində, hasil şəklində göstəririk. 3x üstə gəlsin 2. Vuraq 2 minus x. Böyükdür 0 deyirik. Sonra bir dənə çəkirik bunu. Burada göstəririk. 0 elə-belə yazırıq hesablama başlanıcı kimi. Bu ədəd oxu deyil. Sadəcə biz bərabərsizliyi həll edəndə bundan istifadə edirik. Düzdürmü? Hə. Deyirik ki, x 1, 2 olsun bura. Sıfırlarını tapırıq da, yəni düzdür mü? Yaxşı yazım. X1 burada nəyə bərabərdir uşaqlar? Bərabərsizliyi həll edəndə mənfi 3-də 2-yə, düzdür. Mənfi 3-də 2-yə sıfıra bərabərləşdirib tapırıq da kökləri. X2 də bərabərdir 2-yə. Sonra burada qeyd edirik. Deyirik bura 2-yi, amma boş çoxluq. Niyə? Məxrəc 0 ola bilməz. Düzdür. Və burada da mənfi 3-də 2. Mənfi 3-də 2-də olsun təxminən bura. Bu da deməli, onsuz da bu bərabərsizlik ciddi olmadığına görə, daha doğrusu bu ciddi bərabərsizlik olduğuna görə biz burada nəyini edirik? Mənfi 3-də 2-ni 2 boş götürürük. Böyük bərabərdə olsaydı, nə olardı? 2 dolu götürərdik. Bunda 2 boşdur, bunda 2 boşdur. Aydın oldu. Sonra belə çəkirik. Buradan bura. Buradan bura. Buradan da bura. Biz 2-dən böyük qiymətlər versək buna, mənfi alacaq. Mənfi 3-də 2 ilə 2 arasında qiymət versək, müsbət alacaq. Mənfi 3-də 2-dən kiçik qiymətlər versək, mənfi alacaq. İndi bizə lazımdır. Hansı aralıq uşaqlar? Başqa rənglə göstərim istəyirsiniz. Baxın, bu aralıq lazımdır. İndi bu aralıqda da diqqət eləyirik. Nəyə diqqət eləyirik uşaqlar? Biz demişdik, axı sıfırdan böyük olmalıdır. Sıfırdan böyük olmalıdırsa, o zaman bizə bu tərəf lazımdır. Baxın, bura. Baxın, bura lazımdır. Aydındır. Və biz demişik ki, nə olmamalıdır? 1 olmamalıdır. 1 olmamalıdır demiş isə burada da bir dənə 1-i götür. Baxın, belə boş eləyirik. Yəni, ikini boş. Yəni, 0-dan böyük. Aralığımız da elədik de, elə bir ki, 0-dan böyük və 1 olmasın deyirik. Bu da x daxildir olur. Nə? Görürsünüz mü? X daxildir. 0-dan, 0 özü daxil deyil. Çünki böyükdür 0. Bax, burada qeyd eləmişik. Hara kimi? Bura 1-dir. 1-ə kimi birləşir. 1-dən də hara kimi? 2-yə kimi. 2 də daxil deyil. Çünki 2 olsa məxrəc 0 olur. Aydın oldu. Bu da bizim 27-ci sualımızın həlli. Yəni deyirəm, bu sual çətinlik çəkilir. Amma çətinlik çəkiləcək bir sual deyil. Məncə. Yəni başa düşmədisə bir də baxın. Davam edirik. Deməli, bu neçənci idi? Mən indi 6-nı 5 izah eləməliyəm. Hə, loqarifmin xassələrini izah eləməliyəm uşaqlar. Görürsünüz, loqarifmin düsturlarını, özü sürə müxasirlərini izah elədik bayaq. Hə, düsturlar. İndi uşaqlar, burada hərəsinə ayıb nümunə verəcəm, tez-tez. Deməli, A əsasdan 1 deyir, 0-dır. Baxın, A əsasdan 1, 0-dır. Məsələn, loqarifma, nə olsun, 5 əsasdan 1 bərabərdir, 0. Həqiqətən də, yəni uşaqlar 5 üstə 0, 1 eləyirdi, aydındır ona görə. Sonra, loqarifma A əsasdan A. Məsələn, loqarifma 5 əsasdan 5 nəyə bərabərdir? 1-ə. Həqiqətən də uşaqlar, yəni biz bilirik də, bu bunun üstüdür. Aydın oldu. Həqiqətən də 5 üstü 1, 5 eləyir də uşaqlar. Aydın oldu. Baxın, elə bir ki, loqarifmanı hesablayan da siz bunu hesablayırsınız.
Yəni başa düşdünüz? Sonra loqarifm on əsasdan a, hə, buna onluqla loqarifm deyir uşaqlar. Və o yazılır mı? Lıq yazılır. Aydın oldu? Lıq. Məsələn 100 dediyimiz zaman biz bilirik ki bu loqarifm 10 əsasdan 100 deməkdir. Onun neçənci qüvvəti 100 eləyir? 2. Bəli. 10 üstü 2 həqiqətən də 100 eləyir. Bəli. Bu nümunələr hərəsinə aid bir dənə nümunə yazıram ki vaxtınız çox getməsin. Sonra gəlirik nəyə uşaqlar? Natural loqarifm dediyimiz elənə. Elən çoxunuzu qorxuzur, amma qorxacaq bir şey yoxdur. Yəni əsas loqarifm y əsasdandırsa bu, əsas y idisə natural loqarifm adlanır. Aydın oldu və salam. Məsələn, nə olsun? Loqarifm y əsasdan 20. Bu belə yazılır. Yəni elən 20 və salam. Keçdik buna. Bunlar yaşıl niyə yazmışam uşaqlar? Bunlar çox önəmlidir. Bilməyiniz mütləqdir. Yəni bu 5-dən 10-a kimi sizin əzbərləməkdə çətinlik çəkdiyiniz düsturlardır. Ona görə mən bunları yaşılla yazmışam ki, hətta zərri ruska ilə yazmışam ki, önəmlidir. Yəni, məsələn, uşaqlar, baxın, loqarifm 3 əsasdan 5 vuraq 8. Bu nədir məsələn uşaqlar? Bu loqarifm 3 əsasdan 5 üstə gəlinsin. Loqarifm 3 əsasdan Loqarifm 3 əsasdan 8 deməkdir. Aydın oldu. Baxın, bu vurma ayrı-ayrılıqda bu şəkildə yazılır. Bölmə olsa, məsələn, loqarifm 3 əsasdan 5 böl 8 olsa nə olacaq uşaqlar? Olacaq loqarifm 3 əsasdan 5 minus, çox məntiqlidir əzbərləməyiniz üçün. 3 əsasdan 8. Loqarifm, məsələn, olsun, nə olsun? 3 əsasdan 5 üstü, məsələn, 2. Bu nə olacaq uşaqlar? Baxın, bu 2, yəni bu loqarifması alınacaq ədədin üstü gəlir qarşıya. Olur 2 vurulsun, loqarifma 3 əsasdan 5. Aydın oldu, baxın, bu bunun qüvvəti gəlir qarşıya vuruq kimi. Burada isə, məsələn, loqarifma 3-ün kvadratı olsa, bu əsasın kvadratı olsa, görürsünüzmü? Əsasın kvadratı olanda isə bu gəlir kəsir kimi, yəni o qüvvətin tərsi kimi, 2-də 1 kimi gəlir. Aydın oldu, 2-də 1 vuraq loqarifm 3 əsasdan 5 olur. Mütləq əzbərləyirik, çox lazım olur, çox düşür buna aid misallar. İstənilən məsələn loqarifm məsələn 3 əsasdan 5 olsun. Fərq yoxdur, burada nə istəsə yaza bilərsiniz. Baxın, bu sadəcə 1 bölünsün. Loqarifm 5 əsasdan 3-ə bərabərdir. Aydın oldu, çətin deyil bu düstur. Tərsinə bərabərdir. Yəni loqarifm 3 əsasdan 5 əsasla loqarifm alınan ifadənin yerini dəyişirik, ədədin yerini dəyişirik. 1 bölünsün loqarifm 5 əsasdan 3 eləyir. Bu düstur olduğu üçün daha mən burada geniş izah vermirəm. Sadəcə nümunə verirəm və salam. Loqarifm A əsasdan B. Baxın, yenə loqarifm 3 əsasdan 5 yazıram. 3 əsasdan 5 bərabərdir. Deməli uşaqlar, burada eyni əsas yazıb, loqarifm ürəyiniz nə yazırsınız yazın, amma əsas eyni olsun da. Məsələn, olsun 2, loqarifm 2 əsasdan. Burada yazıram, loqarifm 2 əsasdan. Bu 5-i bura yazırıq, bu 3-ü də bura yazırıq. Aydın oldu, çünki biz loqarifm 3 əsasdan 5-i tapırdıq da. Burada 2 eyni əsasdan yazıb, bunu üstə, bunu da alta məntiqli şəkildə əzbərləyin deyə göstərirəm. 3-ü də gəldi bura. Yazırıq. Sonra bu şəkildə bizə vurma veriləndə uşaqlar. Buna da aid yazın, nümunə yazın. Məsələn, loqarifm 3 əsasdan 2 vuraq loqarifm nə olsun? 2 əsasdan 7 vuraq loqarifm 7 əsasdan uzatmayaq 5. Baxın uşaqlar, burada elə bir ki, necə yadınıza saxlayın? Şəkil kimi yadınıza saxlayın bunu. Bununla bu ixtisar gedirdiyin, bununla da bu ixtisar gedirdiyin. Bir bu qalır, bir də bu qalır. Aydın oldu, loqarifm nə qalır? 3 əsasdan 3 əsasdan 5 qalır. Baxın, mən burada bunları fərqli işarələmişəm ki, biləsiniz, burada bu əsas olur, burada da bu gəlir, bura loqarifmə alınan ifadə olur, ədəd olur. Keçdik. Yəni, bax, ixtisarı bu şəkildə, şəkildə yazıq. Yəni, bax, bu şəkildə ixtisar gedir. Aynı oldu, bir buradakı qalır, bir buradakı qalır. Loqarifm, A üstü loqarifm A əsasdan B. Məsələn, bunu da, məsələn, yazıq, neçə yazıq? 5 üstü loqarifm 5 əsasdan, məsələn, olsun, nə olsun, fərqi yoxdur, yəni də yazıram, 25 olsun, 5 əsasdan 25. Uşaqlar, baxın, burada bu elə bir misaldır ki, hesablayıb da tapa bilərsiniz ki, həqiqətən də elədir daha. Çünki loqarifm 5 əsasdan 25 bu nəticəsi, yəni 2 eləyir, 5 üstü 2 də 25 eləyir, yəni ispat da eləmiş oluruq. Amma biz burada nə eləyirik? Deməli, bu əsasla, bu qüvvətin əsası ilə, bu loqarifmin əsası eyni olanda burada nəticə sadəcə 25 qalır. Yəni, bununla bu sanki ixtisar gedir. Aydın oldu, belə.
İndi gəldik buna uşaqlar. Məsələn, bizə bir verib 3 üstü məsələn, logarifma, nə olsun, 2 əsasdan 5 olsun. İndi uşaqlar, burada siz, baxın bu 5 ilə 3-ün yerini dəyişə bilərsiniz, amma buna dəymirsiniz. Yaxşı, 5 üstü, 5 üstü logarifma, deməli 2 əsasdan 3, bu da belə. Keçdik. Bu axırıncı düsturu əzbərləmək çətin deyil, amma nəsə uşaqların çox yadından çıxır bu düstur. Gəldik buna. Logarif bunu model suallar izah edəndə də eləmişdim əslində. Məsələn 5 əsasdan 3 olsun. Yəni baxın burada bunu yazmamışam. Burada belə olmalıdır. Məsələn baxın bunun kvadratı logarifmanın kvadratını belə də yaza bilərsiniz. Yəni hesablayıb sonra da kvadratını tapa bilərsiniz. Aydın oldu. Bak, bunun kvadratına bərabərdir. Və salam. Logarifm düsturlarda bu qədər 14 dənə düstur var idi. İlk 4-ü heç nə, yəni düstur sayılmaz. Ortadakı 5-dən 10-a kimi çox önəmlidir. 5-dən 10-a kimi çox önəmlidir. Yəni çox düşür. Əslində 11-də çox düşənlərdən biridir. Amma yəni deməzdim buraxılışa düşər. Amma bu 5-dən 10-a kimi mütləq bir şəkildə əzbərləyin. Keçirik 6-ya. 6-ya deyərkən nə edirəm uşaqlar, bilirsinizmi? Baxın, bu nömrələr, yəni dərsin izahı üçün vərəqləri nömrələmişəm, onları nəzərdə tuturam. Mən inşallah heç bir şey qalmadı, hamısını dedim. Deməli, qrafiklər, uşaqlar, qrafiklər, burada səhv yazmışdım, üstü funksiyaya yazmışam, çaşıb, sonra sildim. Belə, deməli uşaqlar, bizə verir Y bərabərdir, logaritma A əsasdan X, düzdürmü? Deyir ki, bunun qrafikini qur. Bunun qrafikləri bundan budur. A böyükdür, bir olan hal üçün budur. A kəsir olan hal üçün budur. Amma indi isə qurmağa öyrədəcəm. Məsələn, A böyükdür, bir, yəni əsas böyükdür, bir logaritma 2 əsasdan x. Yəni 2-də 1 əsasdan yoxdur, 2-də 2 əsasdan x olanda. Nədir qrafik qurmaq üçün nə edirik? X-a qiymət veririk, y-i tapırıq, nöqtə koordinat sistemində göstəririk, nöqtələri göstəririk, sonra nöqtələri birləşdiririk. Bu da olur bizim qrafikimiz. Tez-tez danışıram deyəsən. Nəysə. Deməli, x1 bərabər 1 olanda, yəni bu 1 olanda uşaqlar, y nə olur? 0 olur. Yəni, biz bayaq da deyik, logaritma 2 əsasdan 0 nədir? 1-dir, yəni bunun cavabı nə edəcək? 2 əsasdan 1 eləyəcək 0. Yəni, y-imizi 0 aldıq. İndi x-ə 2 veririk. Logaritma 2 əsasdan 2. 2 əsasdan 2 nədir? 1-ə bərabərdir. Yəni, bu nöqtələri tapırıq uşaqlar. Elə burada göstərirəm, sonra orada tapanda asan olsun. Sonra, məsələn, x-ə 2-də 1-dir veririk. Baxın, görürsünüzmü? X-ə 2-də 3-cü qiymət. X-ə 2-də 1 veririk. Logaritma 2 əsasdan 2-də 1. 2 əsasdan 2-də 1 nə deməkdir? Yəni, 2-nin üstü neçə 2-də 1 eləyir? Mənfi 1, bəli. Sonra bir dənə də qiymət veririk. Logaritma 2 əsasdan 4-də 1. 2 əsasdan 4-də 1, yəni 2-nin üstü neçə olanda 4-də 1 eləyir? Mənfi 2, bəli. Tapdıq, x-imizi də tapdıq, y-imizi 4 dənə nöqtə tapmışıq. İndi bu nöqtələri birləşdirəcəyik. 1 verəndə 0 aldıq. Yəni bu nöqtə. Aydın oldu. Görürsünüzmü? Belə ki, fokuslanmır. 1 verəndə 0 aldıq. Sonra 2 verəndə 1 aldıq. 2 verəndə, bu, burada 2 olsun. 2 verəndə, bu, 1 aldıq, deyək bura. Hədi, nə oldu? Nəsə, burası yuxarıda götürməliydim, baxın bura. Sonra 2-də 1 verəndə, 2-də 1 harada, bu, bura. 2-də 1 verəndə, yəni x-ə 2-də 1 verəndə. Mənfi 1 aldıq, yəni bura. Aydın oldu. Hamısı nöqtələr görürsünüz qrafikin üzərində. 4-də 1 verəndə. 4-də 1 nə deməkdir? Bax, buradakı bir qiymətdir. X-ə 4-də 1 veririk. Nə alırıq? Mənfi 2 alırıq. Bura olsun mənfi 1. Burada olsun mənfi 2. Görürsünüzmü? Bu da y-imizdə, burada aldıq. Heç nə, bu nöqtələri birləşdiririk. İndi burada daha çox nöqtə götürsək, qrafikimiz daha dəqiq alınar. Bu şəkildə x artdıqca y də artacaq. Çünki bu a böyükdür bir halı üçün artan funksiyadır. Yəni x artır, y artır, x artır, y artır. Yəni deyirəm, çünki əsas nədir? Birdən böyükdür və son dərsimizin sonu, əgər A-mız kəsrədə də olarsa, yəni 0 ilə 1 arasında olarsa, onu da 2-də 1 götürdüm, yəni ki, asan olsun tapmaq. Deməli, logaritma 2-də 1 əsasdan 1. 2-də 1 əsasdan 1 nə eləyir? Yəni 2-də 1-in üstü nə 1 eləyir? Deyirik 0. Aysa, indi gəlirik, elə bir ki, onu burada işarə eləyirik, amma sonra işarə eləyəcəm. Hamısını, yaxşı, istəyirsiniz, bunu da belə eləyək. X 1 olanda, x 1-dir, düzdürmü? Y nə oldu? 0 oldu. Bu, birinci nöqtəmiz bu. Sonra, x2,
2, yəni x ikinci nöqtəmiz 2 olanda, 2 olanda loqaritma 2-də 1 əsasdan 2. Y nə edir? Mənfi 1. 2-də 1 üstü mənfi 1 çünki 2 eləyir də uşaqlar. Düzdür mü? Yazırıq. Baxın, bura olsun x-ın 2 qiyməti. Bu da eləyəcək, elə ki, bizim 2 nəyimizə uyğun gələcək? Mənfi 1-imizə uyğun gələcək. Baxın, mənfi 1. Mənfi 1 olsun bura. Mən niyə belə götürürəm? Bu aşağı düşəndə bu nöqtə eləyir çünki. Hə, sonra x 3-ümüz olsun 2-də 1. X 2, 2-də 1 buradır da. Düzdür mü bura x? Oxudu. 2-də 1 buradır. X-a 2-də 1 verəndə y-i alırıq 1. Çünki 2-də 1, 2-də 1 üstü 1. 2-də 1 eləyir də. Aydındır. 2-də 1 üstü 1 2-də 1 eləyir. X-a 2-də 1 verəndə. Logaritma 2-də 1 əsasən 2-də 1. Yəni 1. Hə. Nədir? Hə, bu da bu nöqtə. Baxın, deyib ki, burada 1 var. Aydın oldu, baxın, bu nöqtə. X-a 2-də 1 verdi, bu nöqtədən aldıq. 3 dənə nöqtə tapmışıq. Bu, indi birləşdirəcəyik. Sonra, X-a 4-də 1 verdi. 4-də 1 verdi. X-a 4-də 1 onda, təxminən, baxın, bura düşür də. Y-i 2 aldıq. 2 də təxminən buradır da. Baxın, burada həqiqətən də, baxın, belə çəksək, bura uyğun gəlir. Bu da bizim 4-cü nöqtəmiz. Qrafiki görmüşsünüz. Deməli, x-a 4-də 1 verdik, y-i 2 aldıq. Aydın oldu. İndi bu nöqtələri birləşdiririk. Baxın, uşaqlar, çox götürsək, daha dəqiq alarıq. Bu şəkildə x artdıqca, yəni x artdıqca y-imiz azalır. Baxın, y-imiz x artır, y-i azalır, mənfiyə doğru. Mənfi bu, y-in mənfi tərəfidir də, düzdür mü? Bu nə deməkdir? Bu da azalan funksiyadır. Onsuz da bayaq demişdik, əsasımızın, loqaritmamızın əsası kəsrədə olanda, yəni 0 ilə 1 arasında olanda loqaritmik funksiya azalan olur. Belə uşaqlar, inşallah başa düşdünüz dərsi, loqaritma çətin deyil. Sadəcə biraz çoxlu praktik eləmək lazımdır. Test işləmək lazımdır. İzahlı testlər çox işləyin. Dərsi bir neçə dəfə, yəni başa düşmədiyisə, loqaritma qəbul edirəm. Yəni, sizin çətini çəkdiyiniz bir mövzudur. Yəni, başa düşmədiyisə, bir də qulaq asın. Mənim izahım başa düşmədiyisə, başqa müəllimin izahına qulaq asın. Müəllimin izahını başa düşmədiyisə, açın kitabdan oxuyun. Belə, özünüzə yaxşı baxın. Burada xatabala törətmədən videonu yekunlaşdıraq. Uğurlar hamınıza.